sərbəst toplaşmaq azadlığı təmin olunmalıdır. Yəni biz Azərbaycanda siyasi fəaliyyətlə məşğul olmağın müxarifətçilik eləməyin, hökumətə tənqid eləməyin cəzası belə olur. İnsan işdən qovulur, işdən uzaqlaşdırılır, həyatının düzəni pozulur, maddi çətinliklər içərisində yaşayır. İşdən azad ediblər. Özdə ki, 70C-də də əmək funksiyasının kobuz şəkildə pozulduğuna görə. Və o vaxtlarda bütün cəhbəçiləri də işdən azalanıb, əksən o maddə ilə azad edirdilər. Azərbaycanda deyə oxuyum gedirəm, oxuyum gedirəm. Azərbaycanda insan hüquq azalmışlar, Dostlarım biraz çəkinir ki, oturduğum insanlar, qrup yoldaşlarım hətta bir zarafat da eləyirlər ki, indi bizi sənə görə bizə də gəlib aparacaqlar. Evə gəldim və işlədiyim müəssisədə müdür mənə yazdı ki, sən sabahın daha işə çıxma. Yəni, məni bu şəkildə işdən uzaqlaşdırdılar. Mən onun hansı səbəbdən baş verdiyini öyrənməyə çalışanda isə təbii ki, müəssisənin rəhbəri bundan boyun qaçırdı filan. Deyir ki, sən siyasi fəaliyyətlə məşğulsan, yəni, sən bu yolu tutmuşsan, yəni, biz əlavə problemlər istəmirik. İşlədiyi müddətcə alacağım əmək haqqı qalmışdı işlədiyim müəssisədə. Onu almağa getmək istəyəndə oradan mənə iş yoldaşlarım bildirdilər ki, sənin bura gəlməməyin məsləhətdir, sənin fotolarını çıxardıb bura divara vurublar və mühafizəçilərə tapışırıblar ki, o adam bura gələn kimi onu saxlayın dərhal. Ki başladı. NTK-dan nümayəndələr biri gedir, biri gəlirdi. Polis düzülürdü poçtun qabağına. Biri icra hakimiyyətinə girir, çıxır, biri bələdiyyə girib çıxır ki, mən gedəndə tutub saxlasınlar. Gəldə icra çağırırdı ki, siz Allah getməyin də, bu mitinqə getməyin də, bəs başımıza oyun açırlar, bəs belə vacibdir, nə işdə taxmasam belə. Amma bu nə var? Mən gedirəm, mənim getməyim poçt işdə nə daxil. İşimi düz görürəm. Məndən bir şikayətçi var, yoxdur. Azərbaycanda deyə oxuyum gedirəm, Başladılar gündə 70 sənə, 80 də eyni gəlməyə və həmin vaxtda mən əli qıza dedim, o şöbə rəisinə dedim ki, bu mənim üçün qurulub, bu plan qurulub, məni çıxartacaqlar. Yoxlama gəldi, nə qədər qalıb, dedim, bu qədər məktub qalıb. Niyə qalıb, dedim, baxın, bu adamın gündə gəlib, hapı çatdırılıb bu məktublar buna vaxtında, bu çatda ödəyibdir. Bu adamı niyə mən təngi götürüm? Bu adam mənə deyir, gəlmə qapıma. Heç bir söz demədilər. Çıxdılar, getdilər, ən azından üçün bir gün keçəydi üstündə, bir gün keçmədi ya. Gün səhər gəldilər, gün ortada xəbər gəldi ki, o demək ki, bizə internetlə, kompüterlə məlumat gəldi ki, bizə şöbə rəisidir ki, mənə işdən çıxartıblar, işdən azad ediblər. Özdə ki, 70C-də də əmək funksiyasının kobuz şəkildə pozulduğuna görə. Və o vaxtlarda bütün cəhbəçiləri də işdən azalanıb, əksən o maddə ilə azad edirdilər. Tələbələrin iqtisadi problemləri nəzərə alınaraq, yaşam təqaüdü və ictimai nəqliyyatı güzəklər tətbiq edilsin. Eyni zamanda yataqxana problemləri həll edilsin. Dekanlar çağırarkən deyirdi ki, əvvəlcə biz səni yaxşı tələb olaraq tanıyırıq və biz düşünürük ki, sən kimi fəal potensiallı tələbələr
universitetə, universitet daxilindəki təşkilatlara xeyir verə bilər. Nəinki kənarda sənin başını aldadan və ya ki sənin fikirlərini manipulyasiya edən, fikirləriylə səni manipulyasiya edən insanlara fayda vermək. Onlar səni aldadırlar, onlar sənin arxanda durmayacaqlar kimi fikirlərlə məni fəaliyyətdən bir növ çəkindirməyə çalışırdılar. Ailəmi də bir neçə dəfə universitetə çağırıblar ki, övladınız bu işlə məşğuldur və bu işin axırı həbsdir, bu işin axırı işgəncədir. Bir növ ailəm vasitəsilə məni fəaliyyətdən çəkindirməyə çalışırlar. İnsan kimi mən özümə sığışdıra bilmərəm ki, bu qədər ağrını, acını hakimiyyət xalqa yaşadıb və onun mübarizəsində mən, onun xilasında mən əlimdə acı da olsa, heç olmasa dırnağımı, barmağımı daşın altına qoymayayım. Siyasi bir sistemin böyük bir diskriminasiyası var təbii ki, müxaliflərə, ölkədə hakimiyyətin siyasətini tənqid edən insanlara sistematik şəkildə diskriminasiyaya məruz qoyur bu hakimiyyət. Və bu tendensiyada belə deyə hakimiyyət demək olar ki, insanlarımızı da özünə oxşadıb deyə, yəni bir bənzərlik var orada. Mən artıq bundan barışmışam.